fevralın 7-sinə təyin edilmiş növbədən kənar prezident seçkilərində İctimai Televiziya tərəfindən ayrılmış ödənişsiz efir vaxtının bölgüsü məqsədilə püşkatma keçirilib. Beləliklə, püşkatmada iştirak edənlər, prezidentliyə namizədlər kimlərdir? Öz təşəbbüsülə namizədliyi irəli sürülən Zahid Oruc, Böyük Qurtuluş Partiyasının prezidentliyə namizədi Fazil Mustafa, Yeni Azərbaycan Partiyasının prezidentliyə namizədi İlham Əliyev, Böyük Azərbaycan Partiyasının prezidentliyə namizədi Elşad Musayev, Bütöv Azərbaycan Xalq Cəbhəsi Partiyasının prezidentliyə namizədi Qüdrət Həsənquliyev, Milli Cəbhə Partiyasının prezidentliyə namizədi Razi Nurullayev, prezidentliyə namizədliyi özü tərəfindən irəli sürülən Fuad Əliyev. Bax, bilirsiniz, mən bu siyahıya baxanda nə düşünürsən? Yəni, Müzəffər, budurmu o sənin alternativ rəqiblərin? Yəni, bir nəfər də olsun biz burada güclü rəqib görmürük, yaxud rəqib görmürük ümumiyyətlə. Mən dünənki verilişdə deyirdim, məsəl üçün, heç olmazsa öz sıralarından olan, nələrsə deməyə çalışan, məsələn, Vahid Əhmədov orada olsaydı, artıq bizdə bir maraq yaranardı ki, yox, bəlkə orada bir fikir toqquşması oldu, bir hansısa alternativ fikir səsləndi. Bax, bu komplektlə biz nə gözləyirik bu diskussiyalardan? Çıxart da bunu ictimai televiziyaya, çıxart bunu radioya, belə də fırlat, elə də fırlat. Nə deyəcəklər ki? Mən xatırlıram, əlbəttə ki, prezident seçkilərində məni tənqid etmişdilər. Nə biləm, müxalifəti tənqid edirdilər. Əli Kərimli pisdir. Bunlar Əli Kərimli hökumətin başında deyil ki. O qərar vermir ki, cəmaat işıq pulu, su pulu, yaxud uşaq pulu almalıdır, yoxsa yox. Yəni, nə gözləmək olar? A priori sən artıq görürsən ki, bu bir oyuncaqdır. Və biz o qədər simasızlar, simasız simalar var ki, burada məsələn Qüdrət Həsənquliyev həmin adamdır ki, mən vallah bilmirəm artıq neçə dəfə bu dırnaq arasında uduzub İlham Əliyev. Sən neçə dəfə uduzmalısan ki, sənə bəs etsin və deyəsən ki, mən artıq başa düşdüm ki, mən namizəd deyiləm. Yəni, bu adamlar özlüyündə ümid edə, çox istərdilər ki, onlar İlham Əliyevin bu seçkidə vəkili olsunlar. Bunlar onun vəkilidirlər və normal olardı, mən hesab edirəm ki, onlar vəkili kimi iştirak etsəydilər. Məsəl üçün, İlham Məliyev öz adından hər dəfə bir vəkilini göndərərdi, bir dəfə Zahid Orucu göndərərdi, bir dəfə Fazil Mustafa. Bu onların vəkilləridir, bu adamın ixtiyarı var, haqqı var ki, onun çox sayılı vəkilləri olsun. Bu püşkü onun arasında atmaq lazımdır ki, İlham Məliyev üçün bu dəfə vəkillik edən kim olacaq? Amma burada belə bir məhsəkə qurma, mən ümumiyyətlə, təsəvvür etmirəm, məsəl üçün, o moderator nə suallar verəcək buna. Bir anlığına, məsəl üçün, təsəvvür etsək ki, məsələn, tutalım, Zahid Oruc birdən-birə prezident olub. Valla adam mənim əslində qapı qonşum olub. Adamın infarkt vurar. Ürək keçməsi yaşar. Valla bir gün onun qapısını döysələr, desələr ki, Zahid bəy, sən keç yuxarı baş, sən prezidentsin, sən bu saat ölkəni idarə edirsin ki, adam özünü vurub, gülələyib öldürər. Çünki bunlar bu oyunu o qədər ürəksiz oynayırlar ki, onlar bilirlər ki, bu əvvələn axıracan bir oyundur. Əstağfurullah, onlar qorxurlar, ağlarına gətirmək istəmirlər ki, onlar doğrudan da prezident ola bilərlər. Bu, mən sizə belə deyim də, mövsümü bir işdir. Bax, necə ki, nə bilim, formula 1 keçirilir, Azərbaycanda mövsümü iş yerləri yaradılır. Sən kuryer işləyəcəksən, sən nə bilim, maşının təkərini təmizləyəcəksən, sən poster yazacaqsan. Bu da elə bir mövsümü işdir, prezidentliyə namizəd. Və məlum olur ki, bu mövsümü işlər əslində regulyar işlərdir. Çünki bunları hər 5-6 ildən bir bunların pasını təmizləyirlər, naftalini təmizləyirlər və yenidən buraxırlar bunları meydançaya ki, get, sən yenə prezidentliyə namizəd olacaqsan. Və mən həqiqətən İlham Əliyevin bu qədər bir çarə olduğuna təsəvvür etmirdim ki, adam oraya güclü bir namizə çıxara bilməm. Məsələn, mən özümə sığışdırmazdım, əgər mən mənliyimlə, mənim prezident kimi rəqiblərim bunlar olsaydı. Yəni, simasızlaşmış, ələ salınan, cəmaat tərəfinə ələ salınan, lağa qoyulan namizədlər. Bu, həmin Qüdrət Həsənquliyevdir ki, ağzını açanda özünə maaş istəyir, deputatların maaşını istəyir, maşını istəyir, ev istəyir. Bunun başqa sözü, təklifi olmuyor.
bize Milli Məclisdə bizə ev verilməlidir. Bizim maaşımız azdır. Qudret Asamblea ağzını açanda ancaq pul istəyir. İtibar istəyir. Doğrudanmı sən bir tərəfdən deyirsən ki, mənə müzəffər deyin, mən gələndə ayağa qalxın. Digər tərəfdən də sənin namizəd rəqibin bu dərəcədə cılız adamlardır. Yəni, baxın, qarşı tərəfdə məsələn Zelenskiyə resursları olan, administrativ resursları, pulu olan bir partokrat rəqibləri var idi. Bu gəldi, onlara qalib gəldi. Yəni demokratiya budur, güc budur. Ona görə bu sağ cəmaat, Ukraynanın cəmaat Zelenskinin adına and içir. Hörmət sən bu cür qazanırsan. Gördünüz, Paşinyan hamısını buraxdı seçkiyə. Sarkisyanı, Tirpitrasyanı, Koçarı hamısını buraxdı seçkiyə və onları seçkidə qalib gəldi. Biz o başqa bir şeydi. O tamam başqa bir şeydi. Yoxsa sən nə var ya bu? Kimdir Elşad Musayev? Ona qalib gəlmək. Kimdir Razi Nurullayev? Sənin ayaqqabının altını yalıyor. Nə desən ona qalib gələcəksən. Sən bunun adını seçki mi qoyursan? Mən təsəvvür etmirəm özünə əmin olan adam. Yaradardı şərait deyərdi ki, bir sən nə qədər Azərbaycanda müxalifət var. Yarad onlar üçün şərait. Qoy hamısı gəlsinlər seçkiyə. Bax, Əli Əliyev qoşulsun. Olsun. Bəxtiyar Acıyev getsin qoşulsun. Olsun. Qubadı Badoğlu gəlsin qoşulsun. Olsun. Müxalifət istəyir qoşulsun, istəmir qoşulsun. Ya gedərdim, mübarizə apar, debata get və sübut et. Məsələn, Qubadı Badoğlu iqtisadiyyat baxımından əjdahadır. Get hazırlar, çıx onun qabaşına deyən ki, yox, bizə monopoliya lazımdır. Yox, Azərbaycanda korrupsiya yoxdur. Məsələn, edə bilərmi bunu İlham Əliyev? Belə çıxır ki, edə bilmir. Bu jurnalistləri bugün niyə sən həbsə atırsan? Niyə qorxursan onların yazdıqlarından? Məsələn, bu bizim üçün bizə bir ümid yeri də verir ki, İlham Əliyev özü bizdən bu qədər qorxur. Mən biz deyəndə cəmiyyəti nəzərdə tuturam. Bu qədər qorxur. Ona görə mən boykotu da doğru hesab etmirəm. Nə bilim, yox, onsuz da cəmaat gələn deyil. Bunu deyənləri də doğru hesab etmirəm. Birinci adam özü qorxursa, demək o şəraiti bizdən daha yaxşı. Deməli, o nələrsə bilir. Rəy sorğuları keçirir. Onları bizə açıqlamır, amma onu özünə açıqlanır ki, cəmaat sənin haqqında nə düşünür. Əgər bu adam bu qədər vəlvələ içərisindədirsə, bir rəqib buraxmırsa bu seçkiyə, demək ki, bunun bildikləri var. Başa düşür ki, bu cəmiyyətin qələbə eyfəriyyəsi birinci svetofora qədərdir. Vəssalam, sağollaşacaq, vidalaşacaq səninlə.